Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Telekommunikasiya operatoru və provayderləri üçün yeni vəzifə müəyyənləşir. Pravda azın məlumatına görə bu, Prezident İlham Əliyevin bugün təsdiqlədiyi telekommunikasiya haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanunda əksini tapıb. Qanuna əsasən, telekommunikasiya operatoru və provayderlərinin vəzifələri sırasına telekommunikasiya xidmətləri vasitəsilə qumar oyunlarının təşkili və keçirilməsinin, qumar oyunlarında iştirak üçün biletlərin satışının təşkili və ya satışı, o cümlədən ölkə ərazisindən xarici loteriya təşkilatçılarının və idman mərc oyunları operatorlarının, habelə onların satıcılarının virtual mühitə çıxışlarının qarşısının alınması üçün müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qaydada tədbirlər görmək daxil edilib.